Salam değerli abituriyentler. Dünən martın 5-də keçirilən buraxılış imtahanlarının Azərbaycan dili üzrə qapalı sualların izahını verim. İnşallah ki sizler için faydalı olar. Cümlelerden birinde o əvəzindən sonra virgül qoyula da bilər, qoymaya da bilər. Yəni bu elə bir vəziyyətdə qoyulur, bu vəziyyət yaranır ki, həm qoyula, həm də qoymaya bilmək vəziyyəti. O vəziyyətdə yaranır ki, o əvəzliyi həm işarə əvəzliyi, həm də şəxs əvəzliyi kimi düşünülsün. Məsələn, burada deməli cavab o qızı yamanca danladı. Kim o kimi də işlənə bilər, yəni vergül qoyula bilər. Kim danladı o? Bir də o qızı yamanca danladı. Hansı qızı? Deməli, bu cavabımız burada Y variantıdır. A variantında hansı avtobusla gedərsiniz? Burada ancaq təyin kimi düşünülür. Burada feili bağlama işlənib, ondan sonra burada ədat işlənib. Burada isə yenə təyin kimi düşünülür, yəni işarə vəzliyi olmuş olur. Cavabımız Y variantıdır. Növbəti suala baxaq. Deməli, ikinci suala baxaq. Aha. Deməli, burada deməli bizdən soruşur ki, ana, indi xörək bişir. Cümləsində fe'l nə et sualı. Bax, bu suala xüsusən diqqət yetirmək lazım. Nə et sualı verə bilərik buna. Bir də nə edir sualı verə bilərik. Məsələn, başqa bir cümlədə işlətsək, o yemək bişir. O yemək bişir, nə edir? Hal-hazırda bişir. Bu kimi işlənsə, burada qrammatik şəkilçi olur. İndiki zamanı şəkilçi olur. Amma burada bizə deyir ki, nə et sualı veririk. Burada nə et sualı verdiyimizə görə bu əmr şəklindədir. Nə edir sualı versək, xəbər şəklində olur. Bax, bu xəbər şəklidir. Zamandır, iki zaman. Mübtəda xəbər arasında uzlaşma əlaqəsi gözlənilir. Yəni, burada cümlədə mübtəda yoxdur. Ana xitabdır. İndi xörək bişir. Xörək sözü də təsirlik aldadır. Xörəyi bişir. Qeyrməyin təsirlikdir. Bu da xəbərdir. İndi də nə vaxt, nə zaman zərflikdir. Deməli, uzlaşma əlaqəsi gözlənilib yanlışdır. Adlı halda olan sözlə ifadə olunan cümlə üzvü yoxdur. Adlı halda olan sözlə ifadə olunan cümlə üzvü yoxdur təbii ki. Çünki ana burada xitabdır, xörək də təsirli haldadır. Cavabımız deməli B variantıdır. Xəbəri indiki zamanda olan feillə ifadə olunub. İndiki zaman deyil, bayaq da demişdik. Bu əmr şəklində olan feildir, nəyə sualına cavab verir. D variantında deyil, mübtədə vəzifəsində işlənən isim var. Mübtədə deyildi, orada ana xitab idi. Cümlədəki bütün sözlər quruluşca sadədir. Təbii ki, yanlışdır bu da. Çünki burada bayaq dedik, bişir sözü əmr şəklindədir, ır leksik şəkilçidir. Yəni, cavabımız deməli, bayaq da qeyd etdiyimiz kimi B variantıdır. Adlı halda olan cümlə üzvü yoxdur. Sonra növbəti suala baxaq. Üçüncü suala. Deməli, hansı cümlədə leksik şəkilçi yoxdur? Burada cavab deməli, təhlükədən qorxan cüyürlər ətrafa dağıldı. Dağılmaq sözü sadə sözdür, yəni tərkibində leksik şəkilçi yoxdur. Məsələn, A variantında qatıldı var. Deməli, qatıldı, düzəltmə söz var. C variantında yayıldı var. Yayıldı. D variantında satıldı var. Y variantında da atılan elə məsələn atılan sözü düzəltmə sözü. At sözün kökü ıl leksik, an feil sifət. Səsindən qulaq batırdı. Deməli burada da var. Cavab deməli B variantı olacaq. Növbəti suala keçək. Dördüncü sualda deməli anlayırdı, didilərmiş, qarşılayarsa. Feillərin üçünə də aid xüsusiyyət müəyyənləşdirir. Deməli, üçü də xəbər şəklindədir. Bax, biri indiki zamanda idi hissəciylə işlənib, idi hissəciylə. Biri gələcək zamanda imiş hissəciylə işlənib. Biri də yenə gələcək zamanda isə hissəciylə işlənib. Hər üçü hissəciylə işlənib. Bax, cavab deməli Y variantı, hissəciklərlə işlənib. Eyni qrammatik mənanın növünə aiddir desək, anlayırdı məlum növdədir, didişərdi, qarşılıq növdədir, yəni fərqli növlərdədir. Eyni zamana aid şəkilçi ilə işlənmişdir, eyni zamana aid şəkilçi yoxdur, ikisində gələcək zaman birində indiki zamandır. Quruluş da sadə feildir,
Məsələn, anlayırdı, didişərdi, düzəltmədi, qarşılayardı, qarşıla, burada da düzəltmədi. Deməli, leksik şəkilçilər var. Təsirlən mənfiyyələrdə bu da yanlış fikirdir. Cavab B variantıdır. 5-ci sualda deməli, bizdən soruşur ki, həmci sözləri sifətlə ifadə olmuş cümləni müəyyənləşdirək, sifətlə ifadə olmuş. Məsələn, burada almanı, armudu iş yoldaşları ilə paylaşdı. Nəyi? Bunlar həmciz tamamlıqlardır, sifətlə ifadə olunmuyor. Gecə gündüz dayanmadan yol gedir, nə vaxt, nə zaman? Bunlar da deməli, zərflərlə ifadə olunub, həm də zərflikdir. Yəni, sifətlə ifadə olunmayıb da belə deyək. Növbəti, deməli, qarşıda, yəni çayın o biri tayında onu gözlərir, harada? Burada, deməli, qarşıda, o biri tayında, bunlar da deməli, sifət deyil. Bu yerlər bizə doğmadır, əziz. Bu yerlər də bizə doğmadır, əzizdir. Doğma necə, nə cür, necədir? Doğmadır, xəbər vəzifəsindədir, əzizdir, necədir? Yəni, sifətlə ifadə olunmuş həmcins üzvləridir. Cavabımız budur. Burada da Əhmədi, dostu, Vəlini, bunlar da deməli Əhmədlə Vəli sifət deyil isimlərdir. Növbəti suala baxaq. Hansı cümlədə əlavə tamamlığa aiddir? Baxaq görək. Uzaqlara heç kimin əlini çatmadığı bir yerə getmək istəyirdi. Haraya? Burada zərfliyə aiddir. Heç kimin əlini çatmadığı bir yerə uzaqlara. Deməli, bura yazaq zərflik. Talada rastlaşdığımız qəribə bir ovçu çayın sahilində meşəlikdə yaşayırdı. Çayın sahilində meşəlikdə harada? Bu da zərflikdir. Mənə gül göndərən qızımdır. Ömür çırağımdır. Deməli, burada xəbərdir. Kimdir? Qızımdır, ömür çırağımdır. Bu da xəbərdir. D variantına Füzulinin poeziyasını, xalqımızın qüdrətli söz xəzinəsini daim araşdırırlar. Nəyi? Füzulinin poeziyasını, xalqımızın qüdrətli söz xəzinəsini. Deməli, cavabımız bu variantda tamamlıq. Tamamlığın əlavəsi var. Sənin şəklin uşaqlıq illərinin nişanəsi məndədir. Sənin şəklin uşaqlıq illərinin nişanəsi məndədir. Məndədir nə? Sənin şəklin, uşaqlıq illərinin nişanəsi. Mübtədanın əlavəsidir burada. Mübtəda. Cavab deməli, D variantıdır. Yəni, budur. Bu cümlədir. Növbəti suala baxaq, 7-ci suala. Deməli, səhv yazılmış sözlərin sırasını müəyyən edin. Şirniyyat sözündə i yazılmır. Gigiyena düz yazılıb. Xəkən, xəkəndaz olmalıdır. Burada ə yazılmamalıdır. Burada bir dənəsi düzdür. İki dənə səhv var. Hüsn xəttə tının biri olmur. Aşpazda p olmalıdır. Mükalimə düz yazılıb. Tərxis olmalıdır. Bunlar yerini dəyişməlidir. Tərxis. Həcimli düz yazılıb. Hipnoz da hipnozdur. Bu da səhv yazılıb. Deməli, burada da bir dənə düz var. İki dənə səhv. Haray həşir. Heyif güzəşsiz. Heyif, güzəşsiz, doğrudur bunların üçü də. İməcilik, doğru yazılıb. Korrupsiya, burada o yazılmalıydı. Mikro mühit, mikro mühit. Bu da düz yazılıb. Bir de bu, ümumiyyətlə, bu sualda hani, ola bilsin ki, bura köçürəndə hansısa bir səhv gedib. Yəni, sualda heç bir variantda səhv yazılmış sözlərdən ibarət deyil tam bütün variant. Yəni, düz yazılmış sözlər var. Məsələn, gigiyena, mükalimə, həcimli. Bunlarda da demək olar, hamısı düz yazılıb. Və yaxud da ola bilsin ki, bəlkə burada düz yazılmış variantı deyilmiş. İndi bilmirəm, ola bilsin ki, köçürəndə bura səhvli olunub. Yəni, bunun konkret cavabı yoxdur, amma buradakı sözlərdən istifadə etmək olar haradasa. Buradakı sözlər çox işlənən, yazılışla bağlı çox işlənən sözlərdir. Belə, növbəti suala keçək. Deməli, burada bizdən soruşur ki,
Qocalıb əldən düşdüyüm üçün bu işin öhdəsindən gələ bilmərəm. Deməli, atan sağlam babaya saxlamaq üçün çox qiymətli bir daş verib. Zərfliyi mənaca növü. Bizim bildiyimiz, öyrəndiyimiz əsas şeylərdən biri, bax, məsələn, dığı üçün. Bu nə idi? Deməli, bu həmişə dərslərdə də deyirik, səbəb. Maq üçün olanda da bu məqsəd. Məqsəd zərfliyi. Deməli, birincisi səbəb, ikincisi məqsəd. Cavab C variantıdır. Növbəti sualımıza baxaq. Cümlənin tərkibində, hansı cümlənin tərkibində fərqləndirmiş sözlər eyni nitq hissəsinə aid deyil? Burada çox güman ki, nə dərin quyu suya gir, nə? Nə nədəni yəqin ki deyir. Bunlar fərqli, eyni nitq hissəsinə aid deyil, nə nə də, burada ikisi də bağlayıcıdır. Bir kəndin ki köxası mürdiş ola, heç mümkündür ki orada xeyir iş ola. Deməli, bir kəndin ki, bax, xəbərdən sonra işlənəndə, bax, biz həmişə dərslərdə deyirik, cümlənin ortasında xəbərdən sonra işlənəndə ki bağlayıcı olur. Burada kəndin sözü xəbər deyil. Yəni ki burada bir kəndin ki ədatdır. İkincisində mümkündür ki, görürük, bax, xəbərdən sonra işlənib. Xəbərdən sonra işlənib, yəni baş cümlənin xəbərindən sonra işlənib. Mümkündür ki, burada da ki bağlayıcıdır. Deməli, fərqlənmiş sözlər eyni nitq hissəsinə aid deyil. Yəqin ki, burada kini deyir. Burada cavab, deməli, B olar. Bir düşün, bu qədər adam bir sənəmi etibar edəcək. Bir düşün, bu qədər adam bir sənəm. Məsələn, bir düşün, bir ədad, bir burada da yenə ədaddır. O gəlsə, daş ilə, sən get aş ilə. Deməli, burada ilə ilə ikisi də qoşmadır. Ona görə cavab B variantıdır. Birin ədad və bağlayıcı kimi işlədilmişdir. Onuncu suala baxaq. İkincisi, 1901-ci ildə başa çatmış bu binada əsrin əvvəllərində qızlar gimnaziyası yerləşirdi. Nə edir deyə yerləşirdi? Nə? Nə yerləşirdi? Qızlar gimnaziyası. Nədə yerləşirdi? Binada. Daha doğrusu binada harada? Harada yerləşirdi binada? Hansı binada? Bu binada. Bir də hansı binada tikintisi 1901-ci ildə başa çatmış binada. Deməli, nə vaxt, nə zaman yerləşirdi? Əsrin əvvəllərində. Bu da zərflikdir. Təyin zərflik. Bir dəqiqə, təyin zərflik, zərflik, bəli. Müddətə xəbər cavab, deməli, D variantı olacaq.